Bakı 2019 Avropa Gənclər Olimpiya Festivalı üçün hazırlanan medalların təqdimat mərasimi keçirilib. Xüsusi olaraq hazırlanmış medal dəsti Avropa Milli Olimpiya Komitələrinin rəhbərləri üçün təşkil olunan seminarda Gənclər və İdman Naziri Azad Rəhimov tərəfindən təqdim olunub. Ortasında Bakı 2019-un loqosu yer alan medallarda ölkəmizin rəmzi od, həmçinin Bakının müasir memarlıq nümunələrindən möhtəşəm Heydər Əliyev mərkəzi və Alov qüllələri əks olunur. Medalın digər üzvü isə Avropa Olimpiya Komitəsinin emblemi əks olunub. Avropa Gənclər Olimpiya Festivalında 3600-ə yaxın idmançı iştirak edəcək. Yarış iyulun 21-dən 27-sinə dək Bakıda keçiriləcək.